Salam, Real İnterviyu efirdədir. Yanvar ayının 20-sində Amerika Birləşmiş Ştatlarının yeni seçilmiş prezidenti Joe Biden'in inaugurasiya, yəni andiçmə mərasimi keçirildi və Biden elə hakimiyyətinin ilk iş günündə Trump administrasiyası tərəfindən verilmiş bir sıra qərarları dayandırdı yaxud onları ləğv etdi. Yəni bu artıq Biden administrasiyasının Amerikanın həm daxili, həm də xarici siyasətində yeni xətt yürüdəcəyindən xəbər verirdi. Biz isə bütün bu məsələləri Amerika Birləşmiş Ştatları Gerald Ford adına məktəbin məruzəçisi, siyasi ekspert Jonathan Hanson'la müzakirə edəcəyik. Cənab Hanson, hello. Salam. Hello. Salam. Mr. Hanson. Cənab Hanson. Prezident Biden'in Prezident Trump tərəfindən verilmiş qərarları ləğv etməsini necə dəyərləndirirsiniz? Burada bir çox qərarlar var. Məsələn, onlardan biri Amerika Birləşmiş Ştatlarının Ümumdünya Səhiyyə Təşkilatına qayıdışıdır. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatları ilə Ümumdünya Səhiyyə Təşkilatı arasında münasibətlər pisləşmişdi. Bəs belə bir vəziyyətdə Biden'in qərarı öz təsirini necə göstərəcək? Biden əlbəttə ki, ümumiyyətlə, beynəlxalq əlaqələrə fərqli yanaşma sərgiləmək istəyir. O, beynəlxalq qurumlara yenidən qoşulmaq niyyətindədir. Ümumdünya Səhiyyə Təşkilatına gəlincə, Bidenin bu təşkilatla əlaqələri bərpa etməsi, xüsusilə pandemiya ilə mübarizə üçün beynəlxalq əməkdaşlıqla bağlıdır. Trump administrasiyası koronavirus yayılmağa başladığı dövrdə, Ümumdünya Səhiyyə Təşkilatı Çini bu məsələdə roluna görə lazımı səviyyədə tənqid etmədiyi üçün təşkilatı günahlandırırdı. Biden administrasiyası isə pandemiya ilə mübarizə aparmaq üçün məsələyə fərqli yanaşır. Əməkdaşlıq etmək, digər ölkələrlə birgə çalışmaq istəyir. İndi isə Paris iqlim sazişindən danışaq. Biden Trump'ın bununla bağlı qərarını da ləğv etdi. Yəni, Amerika Birləşmiş Ştatları Paris iqlim sazişinə qayıtdı. Bəs bu barədə fikirləriniz nədir? Biden'in iqlim dəyişikliyi ilə mübarizə mövqeyi Trump administrasiyasından tamamilə fərqlidir. Trump ümumiyyətlə belə bir prosesin getdiyini təkzib edirdi. O, Paris iqlim sazişini tərk etməklə yanaşı, ölkə daxilində də Obama rəhbərliyinin karbon dioksid emissiyasının azaltmaqla bağlı təşəbbüsünü də ləğv etmək niyyətində idi. Biden vəziyyəti dəyişəcək. O, ilk iş günündə Paris iqlim sazişinə yenidən qoşuldu. Onun iqlim dəyişikliyinə qarşı mübarizə planları çoxdur. O, qalıq yanacaq emissiyasını məhdudlaşdırmaq, elektriklə çalışan avtomobillərin istifadəsini artırmaq, enerji transmissiyası şəbəkəsini təkmilləşdirmək siyasətini izləyir, planetimizin qarşıdakı 100 il ərzində iqlim dəyişikliyi səbəbindən üzləşə biləcəyi zərər ehtimalını dəf etməyə çalışır. Cənab Hanson, Biden müsəlman ölkələrinə tətbiq edilən səyahət qadağasını da ləğv etdi. Bunu Amerika Birləşmiş Ştatları ilə müsəlman ölkələr arasındakı münasibətlərin yeni mərhələsi hesab etmək olarmı? Yəni, ola bilsinmi ki, bu artıq yeni bir xətti? Bəli, bu da yeni siyasi istiqamətdir. Trump administrasiyası məlum səyahət qadağaları ilə müsəlman ölkələrini hədəfə almışdı. Bir qədər sonra isə ölkələrə qarşı dini ayrı seçkilik etdiyinə görə ona qarşı hüquqi proseslər də başladıldı. O, daha bir neçə ölkəni qadağa siyahısına əlavə etdi. Niyyət aydın idi. Trump administrasiyası bu barədə qərarların Amerikada təhlükəsizlik məsələləri ilə əlaqədar qəbul edildiyini iddia edirdi. Lakin qərarların təhlükəsizliyi ilə bağlı narahatçılığa birbaşa heç bir təsiri olmadı. Düşünürəm ki, Biden bu məsələdə də fərqli yanaşma sərgiləyəcək. O, ilk iş günündə səyahət qadağalarını aradan qaldırdı. Bu, həmin ölkələrlə yenidən müsbət əlaqələrin qurulması üçün yeni imkanlara bir işarə idi. A new openness and an opportunity to re-engage with those countries and establish more positive relations. Bilirsiniz ki, Trump administrasiyasının əsas qərarlarından biri də Amerika Birləşmiş Ştatları ilə Meksika arasında inşa olunan divar idi. Donald Trump sərhəddə fövqəladə vəziyyətin tətbiqi ilə bağlı fərman imzalamışdı. Biden eyni zamanda elə ilk iş günündə bu qərarı da ləğv etdi. Bu barədə ümumiyyətlə Amerika Birləşmiş Ştatları ilə Meksika arasında yaranmış yeni vəziyyətlə bağlı nə deyə bilərsiniz? Mexico.
Biden administrasiyası miqrasiya məsələsinə də fərqli yanaşacaq. Meksika ilə sərhəddə divarların çəkilməsi Trump'ın niyyəti ilə Biden'in etmək istədikləri arasında əsas fərq amilidir. Divarın çəkilməsi demokratların uzun müddət idi ki, gündəmində idi. Kongres bunun üçün pul ayırmadıqda isə Trump Müdafiə Nazirliyinin büdcəsindən vəsait cəlb etməklə bu işi görməyə çalışdı. Biden isə işə başladığı ilk gündə Müdafiə Nazirliyi qarşısında qoyulan bu tələbi ləğv etdi. O, divarın tikintisini davam etdirmək arzusunda deyil. Yeni rəhbərliyin Trump administrasiyasından fərqli olaraq miqrasiyaya açıq olması daha geniş spektrli siyasətin tərkib hissəsidir. Aydın görünür ki, Biden miqrasiya şərtlərini yüngülləşdirmək və hazırda Birləşmiş Ştatlarda qanunsuz məskunlaşan insanların bir gün nə vaxtsa vətəndaş olmasına şərait yaratmaq istəyir. O, Trumpdan fərqli olaraq eyni zamanda digər ölkələrdən də sığınacaq almaq istəyənlərə qapıları açmağa çalışır. Biden fərqli siyasət perspektivindən çıxış edir. O, inanır ki, Amerika məhz miqrantlar sayəsində güclənir. Trump isə hesab edirdi ki, miqrasiya Amerikaya zərər verir. Cənab Benson, and içmə mərasiminə qədər biz Amerika Birləşmiş Ştatlarında, yəni Vaşinqtonda ixtişaşların şahidi olduq. Bugün respublikaçılarla demokratların tərəfdarları arasındakı münasibət, vəziyyət necədir? Because it was the conflict between Republic and Democrats. United States is clearly Amerika Birləşmiş Ştatları hazırda dərin parçalanmış bir ölkədir. Demokratlarla respublikaçılar arasında dərin qütbləşmə var. Bu qütbləşmənin mərkəzində isə sabiq prezident Trump dayanır. Trumpın öz ifrazçı tərəfdarlarını Vaşinqtona dəvət etməsi və onların Kapitoliya yürüşü faciəvi vəziyyəti gətirib çıxardı, vəziyyətə nəzarət etmək olmadı. Onlar Birləşmiş Ştatların paytaxtını işğal etdilər. Amerika hökumətinin ofislərini zəbt etdilər. Ofislərə zərər vurdular. Bu, mənim fikrimcə, sadəcə faciədir. İndi Biden vəziyyəti düzəltmək üçün imkan təklif edir. Birlik ismarıcı verir. Həmrəylik üçün müəyyən vaxt lazım olacaq. And my last question. Cənab Hansen, nəhayət sonuncu sualım. Amerika Birləşmiş Ştatlarının şərq ölkələri, eyni zamanda qərb, daha doğrusu Avropa ölkələri ilə, həmçinin Asiya ölkələri ilə beynəlxalq münasibətlərini necə dəyərləndirirsiniz? Yəni nələr dəyişəcək və növbəti aylarda biz nələri gözləyə bilərik? And what we can wait for next months? Biden'in prioriteti Birləşmiş Ştatların NATO tərəfdaşları ilə əlaqələri bərpa etməsidir. Bu əlaqələr böyük təzyiqə məruz qalıb. Trump NATO-ya prioritet kimi baxmırdı. Müttəfiq Almanya və Fransa ilə müqayisədə Rusiya və Putinə daha çox dost münasibəti bəsləyirdi. Düşünürəm ki, Biden uzun müddətli NATO tərəfdaşları ilə əlaqələri bərpa etməyə çalışacaq. Birləşmiş Ştatların Mərkəzi Asiya ölkələri ilə bağlı mövqeyi isə yəqin ki, son 10-15 ildə sərgilənən mövqeyin davamı olacaq. Amerika Mərkəzi Asiyada sülhün və rifahın olmasını arzuluyor və buradakı ölkələri demokratiyaya təşviq edir. Birləşmiş Ştatların regionda çox saylı ölkə ilə strateji əlaqələri var və Rusiya eyni zamanda İranın bu ölkələrə təsirini məhdudlaşdırmağa çalışır. With many countries in the region, and it hopes to limit Russian influence and Iranian influence in the area. Mr. Hansen, thank you for inserting. Cənab Hansen, maraqlı fikirlərinizi tamaşaçılarımızla bölüşdüyünüz üçün sizə dərin təşəkkürümüzü bildiririk. Sağ olun. Buyurun, sizinlə danışmaq xoşdur. Qeyd edək ki, bizimlə bağlantıda Amerika Birləşmiş Ştatları Gerald Ford adına məktəbin məruzəçisi, siyasi ekspert Jonathan Hansen idi. Biz yanvar ayının 20-sində and içmə mərasimi keçirilmiş Amerika Birləşmiş Ştatlarının yeni seçilmiş prezidenti Joe Biden'ın ilk iş günündə imzaladığı bir sıra fərmanlardan və yeni siyasi xəttdən danışdıq. Salamat qalın.